müqaviləsi ilə bağlı Bakı və İrəvan arasında ciddi razılaşmalar əldə olunub. Teleqrafçı məlumat verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə bildirib. Bunun sözlərinə görə Azərbaycan-Ermənistana sülh müqaviləsi ilə bağlı yeni təkliflər paketi təqdim etməyə hazırlaşır. Tərəflər arasında danışıqlar davam edir, müsbət istiqamətlərdə irəliləyişə nail olunub. Ermənistan baş naziri Nikol Paşinyan 17 maddədən 13-ünün razılaşdırıldığını açıqlayıb. Həmçinin sənədin ön hissəsi razılaşdırılıb. Səgər uzun müddətli müzakirələrdən sonra Azərbaycan və Ermənistan arasında sərhəd komissiyalarının birgə fəaliyyəti haqqında əsasnamə imzalanıb. Bu həm də Avropa Birliyinin Ermənistanın Azərbaycanla sərhəddindəki mülki missiyasının geri çəkilməsinə zəmin yaradır. Artıq prezidentin köməkçisi Hikmət Hacıyev bununla bağlı mesajımızı qarşı tərəfə çatdırıb. Paşinyanın son mətbuat konfransında diqqət çəkən bir açıqlaması da sərhəddə prezident İlham Əliyevlə görüşə razı olması ilə bağlı oldu. İlk tərəfli danışıqlar və sərhəddə görüş Azərbaycanın təklifidir. Artıq İrəvan Bakının bu şərti ilə razıdır. Hazırda sülh müqaviləsinin imzalanmasına yeganə maneə Ermənistan konstitusiyasında Azərbaycan və Türkiyəyə qarşı ərazi iddialarının qalmasıdır. İrəvan konstitusiya dəyişikliyinə 2 il sonra gedəcəyini bəyan edib. O sülh prosesini ləngidə bilər. Paralel olaraq Ermənistan silahlanır. Ancaq bunun hərbi eskalasiyaya gətirib çıxaracağını istisna edirəm. Səbəb isə həm Ermənistanın hərbi balansı xeyrinə dəyişmək imkanı yoxdur, həm də danışıqlar dinamik şəkildə davam edir. İki tərəfli əsas da razılaşmalar da var. Digər anlaşmalar hər iki tərəfi razı salırsa, niyə savaşa getinər? Məhəmməd Əsədullazadə Rusiyanın Zəngəzur dəhlizi ilə bağlı səylərinə də diqqət çəkib. Ermənistanı yola gətirə bilməyən Rusiyanın məqsədi dəhlizin hərbi yolla açılmasına nail olmaqdır. Bakı buna getməyəcək. Əgər Rusiya və Ermənistan arasında bu haqda bir problem varsa, özləri həll eləsinlər. Qərblə Rusiya arasında geosiyasi rəqabət məsələsinə çevrildiyi üçün biz bunu sülh müqaviləsi ilə bağlı şərtlərdən də çıxarmışıq. Bu da onu göstərir ki, Azərbaycan bu məsələdə kimsənin hədəfi olmaq istəmir. Biz işlərdir. Özləri bilərlər. Əlbəttə, biz də dəhlizin açılmasını istəyirik. Sülh müqaviləsi imzalandıqdan sonra bunu sakit yolla həll edə bilərik. Hesab edirəm ki, Azərbaycanın bu həmləsi ona qarşı manipulyasiya ilə məşğul olanların əl qolunu bağladı. Söhbət təkcə Rusiya yox, həm də Qərbdən gedir. Rusiya ilə yanaşı, Fransa da hərbi eskalasiyada maraqlıdır. Rusiyadan gen qaçan Ermənistan Fransanın diktəsi ilə danışıqları pozub hərbi təxribatlara gedərsə, itirən tərəf İrəvan olacaq. Paşinyan bunun Ermənistan üçün mümkün arzu olunmaz nəticələrini yaxşı bilir. Beləlik qarşı durma üçün zəmin yoxdur. Bu baxımdan Ermənistan və Azərbaycan arasında sülhə dair çərçivə sazişinin imzalanması mümkündür. Əldə olunmuş son ciddi razılaşmalar buna imkan yaradır.